15-16 fevral 2024-cü il tarixində Daşnak Üstün Partiyasının Haydat Komitəsi İranın paytaxtı Tehran şəhərində Haydat. Bu gün Artsaxın itirilməsi, milli böhran, Ermənistanın öz dövlətçiliyi və suverenliyini qorumaq uğrunda mübarizəsi adlı tədbir keçirilib. Burada Tavuş yeparxiyasının yepiskopu Baqrat Qalstanyan da iştirak eləyib və çıxış edib. Bu barədə Kavbüronun araşdırmasında qeyd olunub. Çıxışı zamanı o milli birlik vasitəsilə Artsax şəhidlərinin yarımçıq qalmış işlərinin tamamlanmasının vacibliyini vurğulayıb. Əvvəllər o açıq şəkildə özünü revanşist adlandırırdı. Tədbir zamanı bir çox yerli daşnaqlar, o cümlədən Ermənistanın İrandakı səfri Arsen Avagyanın başçılıq etdiyi erməni diplomatları ön sırada Tavuş vilayətinin yepiskopu Baqrat Qalstanyanın ətrafına toplaşıblar. Yəni Tavuşda yolun bağlanmasında İranın izləri varmı? Araşdırmamız zamanı məlum oldu ki, erməni yepiskopu Qalstanyanın İslam inqilabının 45-ci il dönümündə İrana səfərini təsadüfi saymaq olmaz. O, yəqin ki, İranlı ev sahiblərini qarşılamağa gəlib. İnqilabın il dönümünün qeyd edilməsində iştirak edib, onları təbrik edib. Onun İranda olarkən İranın xüsusi xidmət orqanlarından göstərişlər alması və onların göstərişi ilə hərəkət etməsi diqqətdən kənarda qala bilməz. İranın Ermənistandakı səfri ölkəmiz əleyhinə çıxışları ilə tanınan Mehdi Sübhani son müsahibəsində erməni jurnalistin anklavların Azərbaycan Respublikasına verilməsi ilə bağlı sualını cavablandırarkən çox məyus görünüb. Güvəndiyi Baqrat kimi adamlar yəqin ki, planlarını tam reallaşdıra bilməyiblər. Sual: niyə Ermənistanın bütün yepiskopları arasında İrana tədbirə gedən yalnız Qazaxla sərhəddə yerləşən Tavuşdan idi? Bəlkə İranlı dostlarından əmr alıb?